Mənə biraz ondan danış. Nə danışım ondan sənə? Az qəlbində onu danla. Bir dəfəlik dərk et, anla. Sevmədiyi bir insanla, qəlbinə yad bir oğlanla, məcburi toyla, nişanla, kədərli bir toy olub, yanaqları dərddən solub, nə əvvəlki gülüş qalıb, nə parlayan gözlər qalıb, səni tez-tez yada salıb, dəfələrlə gözü dolub, hərəkətsiz dayanmağı bəhanə idi utanmağa, qonaqlara qaynamayıb, əl qaldırıb oynamayıb, hətta gəlin havasına, vağzalının sədasına, ata xeyir duasına. Tir-tir əsirmiş bədəni, gizlin hünərsiz-hünərsiz, yenə özündən xəbərsiz gözləri gəzirmiş səni. Desə də unutsun məni, yenə ümid bağlayıbmış. Sənin sonsuz məhəbbətin, odlu, alovlu həsrətin yazığa çəkdirib mələr. Ən azı səninki qədər ürəyini dağlayıbmış, hünkürtü ilə ağlayıbmış. Nə fayda var bundan sənə? Nə danışım bundan sənə? Olan olub, keçən keçib. O məcbur bu yolu seçib, o ki şərbət masasında sənsizliyi dadıb, içib. Daha sənin ürəyindən yad ocağa gəlin köçüb. Qucağında körpəsi var, yanında bir özgəsi var. Bilmək olmaz, yaxşı ya pis, öz evi, öz ailəsi var. Qayğılar çoxdur daha, o şıltaqlıq yoxdur daha. Duymu sənin sorağını, puç edib hər marağını, söndürüb eşik ocağını. Özgə evdə çıraq tutub, hər dərdin uşaq obudub və səni çoxdan unudub. Bu sözümdən sonra yana nə danışım ondan sənə? Nə danışım ondan sənə?